Hiçbir şey açıklamak istemiyorum. Ümumiyetle yani bu insanla hakkında hiçbir şey danışmak da istemiyorum. Sadece onu demek istiyorum ki ben yeterince eziyet çekmişim. Ama o eziyetin haddi hududu var. Yani o haddi hududa kadar ben çattım ve artık başa düştüm ki benim eziyetim her zaman yani bıçağı boş yere gitti. Ve ben başa düştüm ki ben hiçbir şey artık elə bilmeyeceğim. Ve ne sevgi, ne sevgiyle, ne hiç ne ne yani ki ümumiyetle başa düştüm ki yani biz onunla tamamıyla fərqli-fərqli insanlar ve tamamıyla fərqli yollar gedirik. O yolları biz özümüz kəsişdirmişik. İnandırım ki, siz belki de məcburi kəsişdirmişik o yolları. Yani bizde elə bir şey olmayıb ki, sevgi falan, bəli, haçansa biz elə düşünmüşük ki, biz bir-birimizi sevirik. Ama o, mən indi başa düşürəm ki, mən sevməmişəm heç kimi. Mən heç kimi indiyənə qədər sevə bilməmişəm. Çünkü benim sevgim tam başka istikamettedir hal-hazırda. O senden merhamet hissi olub, he? Aksana, öyle düşünürsen. Bilirsiniz, o çok büyük bir merhamet hissi olub. Hatta ben size başka şey deyim, açıklayıram onu ilk defa olarak sizin verilişte açıklayacağım onu. Ve xayiş edirim, bununla da bağlayalım bu söhbəti. Xayiş edirim sizden. Mən o mərhələdə ki, onunla yani ayrıldıqdan sonra mən çok büyük bir stres geçirdim, depresiyada oldum. Belki 2 il yarıma kadar mən depresiya geçirdim. Hatta demek olar ki, yani tamamıyla məhv olmuşdum. Yani tamamıyla pis vəziyyətdeydim. Çok ruhi halım çok pis vəziyyətdeydi. Psixoloqun yanına getməyə başladım ve psixoloq mənə onda ilk dəfə olarak nə idi? Mənim ümumiyyətlə problemim var idi. Yani bunu tamaşaçılar yəqin ki bilir. Mən övlad sahibi ola bilmirdim bir çox il. Yəni 16 il ərzində mən övlad sahibi ola bilmədim və bununla bağlı bir çox müalicə alırdım. Və ilk öncə mənə psixoloq onu dedi ki, sənə o qədər ki, səndə ki var o his ki, sən uşağı istəyirsən, sən sadəcə o hissi hamısını yönəltmirsən başqa adama. Başa düşürsünüz yani o mərhəmət hissi, o sevgi hissini, o duyğu hissini, o kiməsə kömək eləməyini. Övladın kimi baxmağa başlamışsan. Yani başa düşürsünüz yani o his, yani o his ora yönəlib. Sadəcə o mənə hətta dedi ki, sən bəlkə də ailə həyatı qursun, sənin övladın olsa, səndə o hisslər bəlkə də çıxıb gedəcək. Yani o mənə onu da hətta dedi. Amma təbii ki bununla yanaşı mən başa düşürəm ki sevgi hissi də olub. Ola bilsin ki, olub. Mən indi fikirləşirəm ki, ola bilsin, olub, ola bilsin, olmayıb. Yəni, mən bunu deyə bilmərəm. Çünki indiki halım, indiki Aksana tam başqa hisslər keçirir. İndiki Aksana tamamilə sevgisi, duyğusu, hər şey başqa bir istiqamətədir və mən onu artıq düşünə bilmirəm. İnandırım ki, sizi mən artıq düşünə bilmirəm. Yəni, elə bir şey olub ki, mən sizə açıq deyirəm bunu. Yəni, 7 il ərzində mənə, yəni, onun doğulduğu gün 25 sentyabrdır. 7 il ərzində mən 24 sentyabrdan ya artıq mən bilirdim ki saat 12-də mən onu təbrik eləməliyəm. Çünki bilirdim ki ən birinci mən onu təbrik eləyəcəm və mən onu istəyirdim təbrik eləməyə. Hətta hədiyyəsində hər zaman özüm hazırlayırdım ki bax bu hədiyyə olmalıdır. Yəni çünki inanırsınız ki son 4 ildə mənim vallahi deyirəm sizə, vallahi deyirəm sizə. Mənim o an belə o 27 sentyabr ayılır, 27 sentyabr, bu yaxınlarda 28 sentyabr idi. Deyirəm ayalı, nəsə elə bir ki, nəsə olmalıydı axı elə bir bu ay, nəsə olmalıydı bu ay. Yəni başa düşürsünüz demək istəyirəm. Artıq unutmuşam, yəni tamamilə beynimdən çıxıb bu insan, tamamilə ruhumdan, qəlbimdən çıxıb. Yəni bilirsiniz nəyə görə, çünki son 4 ildə tamamilə mən başqa insan olmuşam. Çünki mən ana olmuşam, Lətafət.